Rüfət müəllim, həmin o mikrob kimi siz maraqlı bir məsələyə toxundunuz. Həmin o mikrob Birləşmiş Ştatların emissiyası ola bilərmidi ki, doların aşağıya doğru ucuzlaşma trendi oldu və bütün dünyada yayıldı bu? Misal üçün, bir xırda bir. Amerika iqtisadiyyatının çox vaxtı, mən son 20 ildi və əslən desəm, tələbə vaxtı mən elə yadımdadır ki, birinci elmi iş yazanda Amerikanın borcu 1,8 trilyon dollar idi. Bu günləri 30 trilyondur. Bizə deyirdilər tələbə vaxtı, mən Kiev Universitetində oxuyanda, dedilər ki, 2 trilyonu keçəndən sonra Amerikanın iqtisadiyyatı çökəcək. Valla bu çökmədi. Hələ o artımı da çoxaldıblar, yəni daha çox borcu götürə bilərlər. Dünyada 72% transaksiya dollarlandı. Bütün dünyada birjalar dollarla işləyir. Ona görə bilirsiniz, müqayisə eləyəndə, bax, indi sizin sualınızı gəlib çıxacaq. Müqayisə eləyəndə, gərək biz düşünək. Bu ölkənin, bu məmləkətin iqtisadi qüdrəti bir nömrəli, bu özü pul istehsal edir. Artıq, mən bir-iki dəfə demişdim, 100 doların təxminən 2,2 dollar bunun kostu var, yəni bunun mayası var. Amma 2,2 dollarlıq bir kağızı bu dövlət 100 dollara satır, 50 dəfə çox. İndi heç o da yoxdur. Nəyə görə elektron formada pulları bunlar emissiya edirlər. Ona emissiya deyirlər. Bunlar üçün bugünlər artıq Amerika hakimiyyəti başa düşdü ki, borcları qaytara bilməyəcək. Ona görə onu da başlı-başına buraxdı. Keçirəm sizin o dediyiniz, o bilirsiniz, Amerikada keçirilən o bütün bu dollarla oyunlar mı deyim, belə daha yaxşı olar. Bunlar hamısı Amerika xalqının marağınadır. Lab düzün dəqiq desəm sizə, Amerikada yaşayan milyarderlərin, trilyonerlərin marağıdır. Bu, bunların marağıdır. Amma bununla da bunlar çalışırlar ki, deməli, sosial partlayış olmasın. Yəni, Amerikada müəyyən qədər yəni, şərait yaratsınlar. Təbiidir ki, bunların bu oyunların fəsadları gəlir, çıxır başqa ölkələrə. Və bilirsiniz, son bir ilin içində mən sizə deyim ki, bütün banklar, dövlət bankları Amerika qiymətli kağızların əvəzinə onlar başladı deməli qızıl almağa və təxminən səhv eləmirəmsə bir 15% bu da ümumi əgər haradasa dünyada bir 50 min ton qızıl ehtiyatları varsa bunun 15%-ni son bir ilin içində artırdılar. Bəli, ondan sonra deməli o süni valutalar, hansı ki kriptovalutalar. Onlar gördünüz mü nə formada? Deməli, sıçrayışlı formada artdı. Amma yenə də söhbət onda gəldi, getdi ki, Amerikanın iqtisadiyyatı nə çöktü, nə bir şey. Bu, Azərbaycana da biz bunu istədi, istəmədi, bu təsir eləyir. Birisi necə təsir eləyir? Mən sizə səmmi deyib. Bir rəqəm deyəcəm sizə. Deməli, elə dünənləri biz oturmuşduq, bir yaxşı bir məclis idi. Orada bir, deməli, logistikanə məşğul olan insan var idi. Mən ondan soruşdum, dedim ki, Çindən Azərbaycana qabaq neçəyə gəlirdi o konteyner. Mən onun cavabını bilirdim artıq. Bu pandemiyadan qabaq. Bu gəlirdi harasa 2.000-2.500 dollara. Bu günləri gəlir 11.000 dollara. Ən aşağısı 10.000 dollara. Bunun yol xərci üstəyəl başqa hansı? Yox, bu yenə də pandemiya. Pandemiya vaxtı bütün bu logistik və nəqliyyat şirkətlərin bəlkə də 85-90% müflüs oldu. Yəni, iş olmadı, bunlar müflüsləşdi. İndi təzədən, bilirsiniz, başlayırlar bunlar bütün bu zəncirvari... O zənciri yenidən yığmağa belə. Bəli. Yəni, ona görə bir də tələb təklif qanunu işləyir. Deməli, tələb artırsa, təklif onu çatdıra bilmirsə, qiymətə bir mənalı müdaxilə olunur və qiymət qalxır. İndi gəlin, bilirsiniz, mən ona görə deyirəm, reallığa baxmaq lazımdır. Hər şeydə reallığa baxmaq lazımdır. Hansı hökumət, hansı hakimiyyət, hansı hökumətdə, hansı formada o bəlalardan, burada bəla bir döyür, iki döyür, elə iki ən böyük bəla bunun işsizliyi ilə, deməli, inflyasiyasıdır. Biri ilə mübarizə eləsə, o birisi baş qaldırır. Bu birisi ilə mübarizə eləsə, o birisi baş qaldırır.